Neye göre gençlerden danışırız? Çünkü gençlerimize destek olan ve Azerbaycanımızı bir daha dünyanın birçok ülkesinde layıkınca terennüm eden güzel bir büyük bir heyet bizimle beraberdi. İsterdik ki konaklarımızı təqdim edeyim. Konaklarımızın təqdimatından sonra ise derhal ifaya keçir. Güzel canlı alacağız. İfa dinleyici. Bəli. Böyle memnuniyetle size konaklarımızı təqdim etmeyi istedik ki, Bakı Şehir Medeniyet Baş İdarəsinin əməkdaşı, əməkdar müəllim, Məhin Orucuva. Sabahınız xeyir olsun. Hoş gəlmisiniz. Sənətşünaslıq üzrə fəlsəfə doktoru əməkdar müəllim Hökümə Əliyeva. Sabahınız xeyir olsun. Hoş gördük. Və Cövdət Hacıyev adına 3 sayılı 11 illik musiqi məktəbinin müəllimi Mirxalik Məhz Salayev studiyamızdadır. Hoş gəlmisiniz. Salamlayırıq sizi. Sabahınız xeyirli olsun. Və nəzərinizə çatdırmaq istəyirəm ki, dəyərli tamaşaçılarımız, qonaqlarımız nə ilə bağlı gəliblər? Gürcüstanın Barcaumu şəhərində keçirilən Harmoniya 1-ci beynəlxalq müsabiqəsində iştirak ediblər, qalib olublar və hətta Grand Prix qazanıblar və həmin o istedadlı ifaçılar da bugün studiyamızdadırlar. Sizə ilk olaraq Sənan Hacılını təqdim edəcək, Tarda Cangir Cangirovun Cahargə, konsertmeyster isə Arzu xanım Səfərovadır. Aru uçuşu olacaq. Aru uçuşu. Aha, buyurun. Aru uçuşunu dinləyəcək biz bəli. Buyurun. Sənan Hacılı, buyurun. Təşəkkürlər. Təşəkkürlər. Zövq aldıq. İnanın ki, bir anlıq daldıq, getdi bu gözəl ifaya. Təşəkkürlər. Sənan Hacılı, istedadlı bizim gəncimiz. Və Arzu xanım Səfərova, sizə də xüsusi təşəkkürümüzü bildirmək istəyirik. Çox sağ olun. O qədər gözəl müşahidə etdiniz ki, hətta deyim ki, mən də ifa eləyə bilərdim bu gözəl müşahidlə. Sizə təşəkkürümü bildirmək istəyirəm və xatırlatmaq istəyirəm ki, qonaqlarımız Sənan Hacılı, prezident təqaüdçüsü Zərrin Əliyev olacaq bizimlə bərabər Cəlil Həsənzadə, Nuray Kasımzadə və təbii ki, Gürcüstanın Barcaumu şəhərində keçirilən Harmoniya 1-ci beynəlxalq müsabiqəsində Azərbaycanın gənc musiqiçilərinin iştirakı əldə edən uğurlarla bağlı söhbətə başlayırıq. Xoş gördük, sabahınız xeyirli olsun. Sabahınız xeyir. Və təbii ki, Mühim xanım, istərdik sizinlə başlayaq. Çünki az əvvəl həmkarımda söylədik ki, Gürcüstanın Barcaumu şəhərində keçirilən Harmoniya 1-ci beynəlxalq müsabiqədən danışırıq ki, gənc musiqiçilərimiz də orada bizi uğurla təmsil ediblər və o yeri gəlmişkən festivalın da qalibləri bizim studiyamızda da az əvvəl onları da biz təqdim edəcəyik, dəvət edəcəyik. Amma yarışmada bilirik ki, müxtəlif ölkələrdən iştirakçılar var idi, amma birincilik qazanmaq Amerika Birləşmiş Ştatları, Almanya, Rusiya, Türkiyə, İran, Litva, Gürcüstan, Özbəkistan, Qazaxıstan, ümumilində 250 iştirakçı qatılıb və Grand Prix. Grand Prix burada birincili demək deyil. Grand Prix-i mən heç vaxt birincili saymıram, birincidən də üstə olmalıdır və o Grand Prix xüsusi olaraq təqdim olunur. Yəni, əgər xüsusi bir istedad varsa, bu Grand Prix təqdim olunur, amma onun ardıca isə artıq festival üçün birinci, ikinci, üçüncü yerlər mənim olur. Bu qədər iştirakçının arasında Grand Prix, sənin söylədiyin kimi qazanmaq da düşünür ki, iştirakçıdan olmadı. Buyurun, başlayaq söhbətimizə. Sabahınız xeyir olsun. Mən də hər kəsi salamlayıram. İlk öncə təşəkkür edirəm dəvətiniz üçün və belə istedadlı balalarımızı işıqlandırdığınız üçün, təqdim etdiyiniz üçün cəmiyyətə söz minnətdarlığımızı bildiririk. Mən qeyd edim ki, Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin tabeliyində olan Uşaq Musiqi və İncəsənət Məktəbləri Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin keçirdiyi Respublika müsabiqələrində iştirak edirlər və bununla yanaşı, sizin qeyd etdiyiniz kimi, müxtəlif beynəlxalq müsabiqələrdə çıxışlar edirlər və gördüyünüz kimi yüksək nailiyyətlər əldə edirlər, uğurla qayıdırlar vətənimizə. Bu uşaqların təhsili ilə məşğul olan bu məktəblərin fəaliyyətində sözsüz ki, müəllimlərimizin rolu böyükdür. Yalnız uşaqlar deyil, uşaqlar özünü necə göstərirsə, bu müsabiqələrdə bizim müəllimlərimiz də mükafatlandırılır.
qonağımız da yəqin öz təəssüratını bölüşər. Ümumiyyətlə, mən qeyd edeyim ki, bizim bu beynəlxalq müsabiqələrdə biz çalışırıq mümkün qədər milli alətlərimizi daha çox təbliğ edək. Bildiyiniz kimi, milli alətlərimizdə uşaqlar yalnız Azərbaycan musiqisini deyil, həm də xarici ölkə bəstəkarlarının musiqilərini ifa edirlər və bu mən sizə deyim, bizim milli alətlərdə bu əsərlərin ifası başqa xalqlarda, başqa ölkələrdə təəccüb doğurur ki, bu cür milli alətlərdə uşaqlar bu cür istedadlı ifa edirlər. Xüsusilə o alətlərin öz səsində çıxan, yəni öyrəşmişik ki, məsəl üçün bu milli alətlərimizdə Azərbaycan musiqisini dinləyək, muğamları dinləyək. Amma gördüyünüz kimi Sənan da ifa elədi. Öz ifası ilə göstərir ki, biz xarici ölkə bəstəkarlarını da uşaqlara təbliğ edirik. Uşaqlar da öz milli alətlərində həmin əsərləri. Ümumiyyətlə, belə sintezlər necə qarşılanır? Bax, söylədiyimiz kimi, Azərbaycanın milli musiqi aləti və bir xarici bəstəkar. İndi mən sizə deyim, Hökumət xanım bu müsiflər heyətinin üzvü olaraq öz təəssüratlarını bu barədə daha ətraflı danışacaq. Bu uşaqlarımızın bizim borcumuzdur, onları tanıtdıraq. Bəli. Onda gəlin keçid alaq. Əməkdar müəllimi, sənətşünası, uzda fəlsəfə doktoru Hökümə xanım Əliyevaya öz təsiratlarınızı bölüşəsin və xüsusilə Barjomi'da keçirilən bu Harmoniya 1-ci beynəlxalq müsabiqəsindən danışaq. Bilirsiniz, bu müsabiqə həqiqətən də çox yüksək səviyyədə keçirildi. Siz qeyd etdiyiniz kimi dünyanın müxtəlif ölkələrindən təmsilçilər gəlmişdilər və çox həqiqətən də çox yüksək səviyyədə güclü, yəni keyfiyyətli bir müsabiqə idi, ki, turdan ibarət idi və bizdən, deməli, ən çox iştirakçılar da bizdən getmişdi. Azərbaycan və Gürcüstandan ən çox iştirakçılar getmişdi, bu da çox sevindirici haldır və orada ən çox onları bayram əhval ruhiyyəsi ilə yaşadan bizim xalq çalğı alətlərinin iştirakçıları oldu, ifaçıları oldu. Bilirsiniz, onlar üçün çox maraqlı idi. Orada münsifdə dirijor da oturmuşdu, piyanist də oturmuşdu. Yəni, hamısı da peşəkar, səviyyəli professorlar, yəni müxtəlif ölkələrdən. Və onlara çox təəccüb doğurdu ki, milli alətdən nə cürünə, bu cürünə savadlı tərzdə. Bəli. Həm forma, həm ifaçılıq baxımından, hər təfsiri baxımından düzgün öyrənilmiş, savadlı şəkildə o yəni dünya klassik musiqisini xalq çalğı alətlərində o tembr xüsusiyyətlərinə uyğun bir tərzdə çox gözəl ifa elədilər. Hökümə xanım, elə sözünüzün bu məqamda istəyərdik ki, elə növbəti bir ifanı eşidək. Buyurun. Çünki prezident təqaüdçüsü Zərinə Əliyeva da bizimlədir. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, amma mən istərdim ki, Arzu xanım Səfərovadan soruşum, bizə burada yazıblar ki, nostalji olacaq, düzdürmü? Vaza Azərbaycan. Onda təqdim edirəm ki, skripkada Vaza Azərbaycan nostalji konsertmeyster Azərbaycan Milli Konservatoriyası baş müəllimi Arzu xanım Səfərova. Düzdürmü? Buyurun, buyurun, təqdim edək. Thank you.
Zərin xanım, Zərin Əliyeva və Arzu xanım. Səfərov, minnətdarıq, çox sağ olun. Ümumiyyətlə, skripka düşünən bütün musiqi alətləri arasında daha da seçilir. Ümumiyyətlə, mən sevirəm, bəli, skripkanın həqiqətən çox gözəl, belə lirik bir ifaydı. Minnətdarıq və elə söhbətimizə də davam etmək istəyərdik biz. Mixail müəllimlə. Mikhail Bey, ümumiyyətlə, belə beynəlxalq müsabiqələrin gənc bizim istedadlı nümayəndələrimizin orada çıxışı necə qiymətlənir? Onlar üçün hansı faydaları verir və elə az əvvəldə Məhin xanım da vurguladı ki, məhz belə beynəlxalq müsabiqələrdə Azərbaycan musiqi alətləri ilə klasik dünya musiqi ilə ifa olunması, bunun özü hardasa biz deyə bilərik ki, həm Azərbaycan musiqisinin təbliği baxımından, eyni zamanda bizim musiqi alətlərimizin təbliği baxımından çox əhəmiyyətlidir. Mən istəyərdim, deyəm ki, təxminən 100 il qabaq Böyük Üzeyir bəy, Seyid Rüstamov tar məktəbin yaradanda profesional tar məktəb. Onlar yəqin ki, bu günləri görürmüşlər. Sonra keçən əsrin ortalarında böyük görkəmli tarzənlər Hacı Məmmədovdan, sonraki nəsillər Ramiz Quliyev kimi sənətkarlar dünya əsərlərin bizim milli alətimizə gətirdilər. Təbii ki, tar deyirlər Azərbaycan alətlərinin şahıdır. İmkanlarına görə də, bəli. Təbii ki, ən gözəl muğam səslənir milli musiqi və biz də həmin o öyrəndiyimiz o şeyləri öyrədirik, aşılayırıq yeni nəslə, cavan nəslə. Onlar da bunu çox gözəl götürür. Sənan, mənim tələbəm demək, bu müsabəqədən 3-4 gün qabaq belə Bakıda 4-cü Respublika müsabəqəsində 1-ci yer tutdu. Yekun konsertində muğam mərkəzində ifa elədi və Ardıcan bu beynəlxalq müsabəqəyə getdi. Orada o, demək, Listin Macar Rapsodiyasını ifa eləmişdir. Bu, fortepiano üçün yazılmış əsərdə çox virtuoz, çətin bir əsərdir. Sağ olsunlar ki, Hökmə xanım da o, nətər deyərlər, öz qayğısını göstərib ona, onu apardı, gətirdi. Orada da o nəticə verdi və deyirlər ki, deyilənə görə jüri də çox razı qalıb ki, ona Grand Prix təqdim bilər. Eyni zamanda Hacı Xan Məmmədovun tar üçün yazılmış ən gözəl əsərlərindən, konsertlərindən birini orada ifa eləyib. Cahangir Cahangirovun demək, bir çağırgah əsəri var, Azad operasından onu ifa eləyib. Yəni ki, milli də ifa eləyib. Təbii ki, həm də Avropa əsəri. Bəli. Mən bir dənə olarmı əlavə? Əlbəttə ki, buyurun. Sənan Hacılı, siz düzgün qeyd elədiniz ki, bu birinci yerdən də yüksək Grand Prix mükafatı alıb, onunla yanaşı Sənan Virtuoz İfaçı diplomuna layiq görülüb belə bir nominasiyada. Ondan da əlavə Litva Konservatoriyasının professoru Müsiflər Heyətin sədri, Veronika Vitati tərəfindən o Litvada keçiriləcək beynəlxalq müsabiqə olacaq orada avqust ayında. Musiqinin sərhədi yoxdur. Bu müsabiqəyə də iştirak etmək üçün dəvət eləyiblər sənə. Onda oradan da qaydanda bizimlə görüşəcəksiniz bu təəssüratları. İnşallah, uğurlar arzulayırıq bütün iştirakçılara. Buyurun, Hökmə xanım. Onu qeyd etmək istəyirəm ki, 2 nəfər Grand Prix alıb. Prezident təqaüçüsü Zərin Əliyeva və Sənan Hacılı Respublika beynəlxalq müsabiqələri laureatları. Hətta 2 qram pri alıb. Bəli, Azərbaycandan 2 qram pri alıb. Zərin Əliyeva da iri həcmli ən yaxşı ifa, əsərin ən formada yazılan əsərin ən yaxşı ifaçısı kimi nominasiya, o nominasiyana. Bu sizin qarşınızda olan həmin o müsabiqədən verilən mükafatlardır, diplomlardır. Qram primimiz hazırdır. Bizi sevindirir uğurlarıyla. Bu sertifikatıdır. Bu da Grand Prix'nin diplomudur. Diplomudur. Orada çoxdur. Orada uşaqların hamısının diplomları var. Xalit müəllimə də diplom təqdim olunub. Bəli, Grand Prix baxmır. Ən yaxşı fərqli uşaq, deməli, ifaçılarla yalaşı, onların müəllimlərinə də mükafatlandırılıb, diplomla mükafatlandırılıb. Bu çox təqdirə layiqdir. Əslində maraqlı bəli adımdır. Bir də mən demək istəyirəm ki, Azərbaycan təmsilçilərin bütün iştirakçıları ilə bizim fədakar piyanoçumuz Arzu Səfarova ifa eləyib çox yüksək səviyyədə. Arzu xanım Səfarova. Konsert meisterin zəhməti çoxdur. Mən bir də ona demək istəyirəm, bu uşaqlardan əlavə Qara Qarayev adına Mərkəz İncəsənət Musiqi Məktəbini, Cövhət Azərçiyev adına 3 saylı 11 illik musiqi məktəbi, Vagif Rafiq Babayev adına 25 saylı musiqi məktəbi, 34 saylı musiqi məktəbi, Said Rüstəmov adına 13 saylı musiqi məktəbi, Bülbül adına musiqi məktəbi, Milli Konservatoriya və Bakı Musiqi Akademiyasının getirmələri hamısı layiqincə iştirak edilir. Bakı Şəhər İncəsənət Baş İdarəsi, yəni ki, bu istedadlı insanları bu müsabiqələr keçiriləndə izləyir, tanıyır, seçir və bu müsabiqəyə göndərir. Göndərir
bəli, seçim olunur, uşaqlar dinləyişdən keçirlər və Mədəniyyət İdarəsi bu uşaqların müsabiqələrdə iştirakını təmin edir. Və qeyd edim ki, Bakı Şəhər Mədəniyyət Baş İdarəsi özü də beynəlxalq, artıq 3 ildir özü testinə art adlı beynəlxalq müsabiqə keçirilir. Və orada da məqsəd yenə də bizim milli alətlərimizi o xarici ölkələrdən gələn müsiflər heyətinə təqdim etmək. Və sözsüz ki, bu müsabiqələrində hamısının nəticəsi olaraq bütün qranpri alan uşaqlar 3 ildə 3 qranpri olub. Hamısı gedib İtaliyada iştirak edib, müsabiqədə qayıdıb və birinci yerlə qayıdıb. Mən sizi təbrik eləmək istəyirəm, çünki siz danışarkən üzünüzdəki o təbəssüm və rahatlıq, qürur hissi, qürur hissi ondan xəbər verir ki, birisini çəkdiyimiz zəhmətin bəhrəsini görəndə İnsan daha da fərəhlənir, daha istedadlı uşaqlar yetişdirməyə can atır. Eyni zamanda bir stimul olur sizin üçün. Bəli. Ki, bax, mənim bu müsabiqədə də uşaq, yəni bu Azərbaycan nümayəndəliyinin rəhbəri kimi, eyni zamanda münsif heyət kimi getdim. Narsız, burada hamımız o dərəcədə hiss eləmirik onu. Bəli. Amma o yabancı bir ölkədə onları dinləyərkən həqiqətən şərəfisi duyursan ki, İki nə gözəl ki, bu, bizim bu cür nə savadlı uşaqlarımız var, onlar beynəlxalq musiqi standartları səviyyəsindədirlər və çox təəccüb doğururlar ki, bu cür savadlı, bu cür nə, hər bir şey yerində də, yəni çox bir gözəl. Mixail müəllimə də biz təşəkkürümüzü bildirmək istəyirik ki, bizim incə sənətimizə, mədəniyyətimizə bax, bu cür istedadlı, sənəhacılı kimi istedadlı bir tarif açısını bəxş eləyə bilmişsiniz və inanıram ki, istedadlı tələbələr daha çoxdur və sənənin hazırlığının ardıca böyük bir istedadlı gənclər də yetişməkdə olacaq. Onların sayarız ki, elə uşaqlar çox olsun, təbii ki. Amma onu da deyim ki, o qədər çox da deyil. Amma biz xaricə çıxanda görürsünüz mü, gedənlər hamısı doğrulduqlar demək olar. O bizim inamımızı doğruluqlar. Bu da bizim Azərbaycanda musiqi təhsilinin yüksək səviyyədə olmasından xəbər verir. Bəzən belə fikirlər deyirlər, mənə rast gəlib ki, bəzi kanallarda, televiziya verilişlərində belə ümumiyyətlə yaxşı danışmadılar bir dəfə olub belə şey ki, onlar toy üçün hazırlayırlar falan, amma o adamların xəbəri yoxdur bu şeylərdən. Bu ona görə biz bilirsiniz necədir, belə müsabiqələr olanda bizimlə bölüşməlisiniz və biz də mədəniyyət kanalı olaraq hər zaman dəstəyi, çünki dövlətimiz əgər gənclərimizə, gənclər siyasətinə dəstək verirsə, bəli, biz də bu gənclərimizə... İşıqlandırmaq da bizim üzərimizdir. Biz hələ üzərimizə düşür. Məsələn, ora gedənə qədər təkcə Sənanın 5-6 diplomu var Azərbaycanda, bəli, keçirilən müsabiqələrdə müxtəlif yerlər diplomant olub. Yəni eləcə də o biri uşaqlar. Hətta Sənan da mən bildiyimə görə son müsabiqələrdən sonra təqdimatı prezident təqaüdünə yəqin ki inşallah təqdim olacaq. Ruhları sevindirəcək. Dövlətimiz istedadlı uşaqlara qayğı göstərir. Bəli, bəli. Təbii ki, dövlətimizin başçı cənab İlham Əliyevin sərəncamı ilə bax bu cür istedadlı uşaqların adları, bəli, qızıl kitaba yazılır. Zərrin bu gün ifa elədi onların, bəli, bir nümunəsidir. Yəni belə uşaqlarımız çoxdur. Azərbaycanlı uşaqların hamısı istedadlıdır. Biz də həmvətənlərimizin bizim borcumuz istedadlı uşaqları inkişaf etdirmək, onlara geniş yollar açmaq. Biz sizə təşəkkürümüzü bildirmək istəyirik. Mən bir daha istərdim Səidə ilə bərabər təqdim eləyək ki, qonaqlarımız bugün Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin əməkdaşı əməkdar müəllim Məhin Orucova, sənətşünaslıq üzrə fəlsəfə doktor əməkdar müəllim Hökümə xanım Əliyeva və Mirxalik müəllim bugün Salayev. Bəli, təbii ki, bizim Gücövdət Hacıyev adına 3 saylı 11 illik musiqi məktəbinin müəllimi idi. Təşəkkür edirik hər birinizə, minnətdarıq, sizə işlərinizdə uğurlar arzu edirik. Amma son ifamız sonda, var. Bəli, ifa olacaq. Son ifamız yenidən istedadlı bizim gözəl gül balalarımızdan gələcək. Həmin müsabiqənin qalibləri. Və musiqidə Jali Həsənzadə. Sizsiz, xoş gördük. Nuray Kazımzadə, bu da sizsiz, onu da bilirəm. Və hətta bizə qanun alətində şalaxonu təqdim edəcəksiniz. Və hətta konservatoriyada Azərbaycan Milli Konservatoriyasının baş müəllimi Arzu Səfərovadır, onu da bilirik. Arzu xanıma da gənclərimizə dəstək olduğunuza görə sizə xüsusi bir təşəkkürümüzü bildiririk. Minnətdarıq, var olun deyirik. Və növbəti gözəl bir ifa ilə biz sizə uğurlar arzulayırıq və növbəti uğurlarınızı da bizimlə bölüşməyimizi sizdən xahiş edirik. Buyurun. Thank you.
Təşəkkürlər. Səidə xanımla bərabər gedək bizim istedadlı balalarımızın yanına. Gözəl ifanıza görə təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olun, gözəl ifa idi, bizə bəxş elədiniz.